Araz, napriklad, na pivni nashoy dervavi. Vsi voni Ukraynanın bərpası deyəndə təkcə qələbədən sonra və ya sonrakı illərdə görüləcək işlər deyil, həm də hazırda həyata keçirilməli olan layihələr nəzərdə tutulur. Bu sözləri Ukrayna prezidenti Vladimir Zelenski növbəti video müraciəti zamanı deyib. Onun sözlərinə görə yaşayış məntəqələrində infrastrukturun, eləcə də tibbi və sosial xidmətlərin bərpası, normal iqtisadi həyata qayıdış və onlarla dağılmış evin tikilməsi üçün böyük məbləğdə vəsait tələb olunur. Biz bunu tərəfdaşlarımız, bütün demokratik dünya ilə birlikdə indi etməliyik, deyə Zelenski vurğulayıb. Yeri gəlmişkən, İsveçrənin Lugano şəhərində Ukraynanın bərpası məsələlərinə həsr olunmuş iki günlük konferans bugün də davam edir. Tədbirdə infrastruktur, təhlükəsizlik, rəqəmsal iqtisadiyyat sahəsində müxtəlif layihələr, eləcə də enerji ehtiyatlarının şaxələndirilməsi yolları müzakirə olunur. Ukraynada yaşayış məntəqələrinə raket və artilleriya hücumları isə davam edir. Dnepropetrovsk vilayətinə 7 raket atılıb. Bu barədə vilayət administrasiyasının rəhbəri Valentin Reznichenko məlumat verib. O raketlərdən 6-sının zərərsizləşdirildiyini bildirib. Dnepr'də vurulmuş raketin qalıqları yanğına səbəb olub. Nikolayev də raket zərbələrinə məruz qalıb. Dağıntı və tələfat barədə məlumat verilmir. Digər tərəfdən Rusiyanın Kursk vilayətinin artilleriya atəşinə tutulması barədə xəbər yayılıb. Vilayətin qubernatoru Roman Starovoyt regionun sərhədyanı ərazilərinin atəşə tutulduğunu, bir neçə yaşayış evinə ziyan dəydiyini bildirib. Fərda Abbasova, Ləman Təmirzadə, ATV Xəbər.